Xalq yazıcısı Anar 162 sayılı məktəbin ayın əvvəlində intihar edən şagirdi 14 yaşlı Elina Hacıyeva haqqında yazıb. Musavat.com saytı xalq yazıcısının yazısını təqdim edib. Yeniyetmə Elinanın intiharı hamı kimi məni də dərindən sarsıtdı. Qarşıda böyük ömür yolu olan məsum qızcığazın həyatının belə erkən çağında dünya ilə vidalaşması böyük təəssüf hissi ilə bərabər ağır düşüncələr doyadır. Belə bir addıma onu təhrik edən səbəblər ətrafdakıların bir-birinin halına, ovqatına, qayğılarına, duyduqlarına ən azı laqeyd, biganə münasibəti günümüzün acı həqiqətlərindəndir. Bu itkinin ən ağır istirabını, əlbəttə yaxınları, ailə üzvləri çəkir, onların kədərini paylaşır və dərin hüzünlə başsağlığı verirəm. Şübhəsiz obyektiv istintaq bu faciədə kimin nə dərəcədə təqsirkar olduğunu aşkarlayacaq. Amma hələ istintaq tamamlanmamış, kimisə niyə ora gəldi, nə üçün gəldi? Saat neçədə, hansı dəqiqədə hadisəyə müdaxilə etdi üstündə suçlamaq məncə ədalətsizlikdir. Konkret olaraq, yaxşı tanıdığım Xalidə xanım Bayramovaya qarşı yönəlmiş ittihamları nəzərdə tuturam. Yazıçılar Birliyi Sabail rayonunun ərazisində yerləşir və bu rayonun icra başçısının birinci müavini Xalidə xanım uzun illər boyu təşkilatımıza xeyirxalq münasibət bəsləyir, tədbirlərimizdə iştirak edir, yazıçıların ona aid olan bütün məsələlərini həll etmək üçün əlindən gələn əsirgəmir. Əsas vəzifəsindən başqa, yeniyetmələr və uşaqlarla iş üzrə rayon komissiyasının sədri kimi Xalidə xanımın bu məsələyə necə sədaqətlə və məsuliyyətlə yanaşmasını bilirəm. Yeni Musavat qəzetində bir neçə hörmətli deputatın fikirləri ilə tanış oldum. Hələ istintaq gedərkən kimin haqqında fikir söyləmək doğru olmaz deyirlər. Xalidə Bayramovaya qarşı ədalətsizliyin yol verilməz olduğunu deyirlər və mən də bu rəylərlə razıyam. Başqa bir deputatın verdiyi sual da yerindədir. Yəni, doğrudanmı cəmiyyətdə insanların bir-birinə qarşı mərhəmət hissi azalıb? Ömrü qırılmış nakam bir qızın faciəsindən məncə belə nəticə çıxarmalıyıq ki, əvvəli hər kəsə, istər yaşlı, istər cavan, istər uşaq olsun, dərdlərinə diqqətlə, həssaslıqla yanaşmalıyıq. İkincisi, məsələnin mahiyyətinə varmadan, bütün faktları obyektiv yanaşmadan, kimin haqqındasa amansız hökmlər verməklə cəmiyyətdə insanların bir-birinə qənim kəsilməsini, nifrət duyğularını daha da körükləmiş oluruq. Xalidə xanımın bu sınaqlardan mətanətlə, ləyaqətlə çıxacağına inanıram.